Dekabrın 6-sında Adam Universitetində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin iştirakı ilə Adam Universitetinin və Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin birgə təşkilatçılığı ilə Qarabağ 30 ildən sonra evə dönüş, nailiyyətlər və çətinliklər forumu keçirilib. Forumda dünyanın 30 ölkəsindən 60-dan artıq beyin mərkəzinin rəhbəri, tanınmış ekspert və politologlar iştirak edib. Açıq formada keçirilən müzakirələrdə dünyada və regionumuzda cərəyan edən proseslər, baş verən hadisələr təhlil olundu. Dövrümüzün aktual məsələləri ətrafında fikir mübadiləsi aparıldı. Forum 2-ci Qarabağ müharibəsindən sonra yaranmış yeni geosiyasi reallıqların fonunda Azərbaycanın gələcəyə dair strateji konsepsiyasının təhlili baxımından mühüm əhəmiyyət kəsb edir. Dövlət başçısı İlham Əliyev forumda 30 il düşmən tapdağı altında qalan torpaqlarımızda son 3 ildə aparılan bərpa-quruculuq işlərindən danışaraq qeyd etdi ki, keçmiş məcburi köçkünlərə maksimal həyat şəraitini yaratmaq üçün əlimizdən gələni etməyə çalışırıq. Prezident qanunsuz erməni silahlı birləşmə və separatçı siyasi rejimin Qarabağdan çıxarılması ilə sülh yolunda dayanan ən son maniyanın aradan qaldırıldığını vurğuladı. Dövlət başçısı Azərbaycanın Ermənistanla sülh gündəliyinə hazır olduğunu yenə də bəyan etdi. Eyni zamanda açıq formada bildirdi ki, əgər Ermənistan tərəfindən Azərbaycana münasibətdə hər hansı formada təhdid müşahidə olunarsa, Azərbaycan beynəlxalq normaları rəhbər tutaraq bu təhlükələri aradan qaldırmaqda qətiyyətlidir. Prezident forumdakı çıxışında Ermənistanla gələcək münasibətlərimizə dair önəmli açıqlama verdi. İrəvandakı revanşist qüvvələrə açıq mesaj göndərdi. Ermənistan yaxşı qonşu olarsa, öz suverenliyini qoruyub saxlaya bilər. Dövlətimizin başçısı bir daha vurğuladı ki, Ermənistan xilası və inkişafı digər böyük qardaşı kənarda axtarmamalıdır. İrəvan regional əməkdaşlığa imkan verən siyasət aparmaqla buna nail ola bilər. Azərbaycanın xarici siyasət kursu ilə bağlı vacib bəyanatlarla çıxış edən dövlət başçısı xarici ekspertlərin suallarını cavablandırarkən bəyan etdi ki, Azərbaycan xarici siyasət konsepsiyasında Avropa İttifaqının üzvü olmağı hədəfləmir. Bugün Azərbaycan tarixi ədaləti bərpa edib. Ermənistan bu reallığı qəbul etməli. Hansısa vasitəçilərin yalan vədlərinə inanmamalı. Sülh prosesinin reallaşması üçün səy göstərməlidir. Azərbaycanla sülh Ermənistana ancaq yaxşı perspektiv və əmnəmanlıq vəd edir.